2024-cü il üçün dövlət büdcəsi haqqında qanun layihəsində dövlət büdcəsinin gəlirləri 34 milyard 173 milyon manat, xərcləri 36 milyard 763 milyon manat, müvafiq olaraq dövlət büdcəsinin kəsiri 2 milyard 590 milyon manat məbləğində nəzərdə tutulur. Dövlət büdcəsinin xərcləri növbəti il üçün proqnozlaşdırılan ümumi daxili məhsula nisbətdə 31,1%, 2023-cü illə müqayisədə 0,5% mən çox, gəlirləri 28,9%, 2023-cü ildə müqayisədə 0,6% bənd çox, kəsiri isə 2,2%, 2023-cü illə müqayisədə 0,1% bənd az təşkil edəcəkdir. Cari ilin iyununda yenidən baxılma ilə 3,4 milyard manat məbləğində və yaxud 10,2% artırılmış 2023-cü ilin dövlət büdcəsinin xərcləri ilə müqayisədə növbəti ilin dövlət büdcəsinin xərcləri 0,4% artımla proqnozlaşdırılsa da, son 5 ildə, yəni 2020-ci illə müqayisədə 2024-cü ilin dövlət büdcəsinin xərcləri 10 milyard 347 milyon manat və yaxud 40%-dan çox artmışdır. 2024-cü ilin dövlət büdcəsi xərclərinin 18,8 milyard manatı və ya 51%-dan artıq hissəsi məqsədli dövlət proqramlarının və məqsədli tədbirlərin maliyyələşdirilməsinə yönəldiləcəkdir ki, bu da dövlət büdcəsi xərclərinin ünvanlığını və proqram yönlülüyünü artıracaqdır. 2024-cü ilin dövlət büdcəsində müdafiə və milli təhlükəsizliyin daha da möhkəmləndirilməsi, Qarabağın və Şərqi Zəngəzorun yenidən qurulması, Azərbaycan Respublikasının 2030-cu ilədək sosial-iqtisadi inkişafına dair milli prioritetlərinə söykənən 2022-2026-cı illərdə sosial-iqtisadi inkişaf strategiyasının məqsədlərinin reallaşdırılması üzrə tədbirlərin maliyyələşdirilməsi prioritet olaraq qəbul edilmişdir. Bu vacib prioritetlərə uyğun olaraq növbəti ildə azad edilmiş ərazilərdə yenidən baxılma, yenidən qurulma və bərpa işlərinə 2024-cü ilin dövlət büdcəsi xərclərinin 10,9%-nə bərabər və yaxud 4 milyard manat məbləğində vəsait ayrılacaqdır.